Hər kəsə salam, Gün TV kanalıma xoş gəlmisiniz. Xəbər verdiyimiz kimi, dünən məşhur aparıcı İsa Şükürün doğum günüydü və məşhurlar İsa Şükürün doğum günündə belə rəqs etdilər. Sözü gedən video görüntüləri təqdim edirəm, buyurub izləyə bilərsiniz. Gözümü yığıştır, Elçiz. Gözümü yığıştır. İsa buraya gel, hayırsa. Hayırlar, pulunu saçmıyordu. Allah onu da baksın, canını sağ versin. Mənim de başlarım, bir başlığı mənim kızlarım.